Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Vaqif Xaçaturyanın bugün cinayət işi üzrə məhkəməsinin növbəti iclası keçirilib. Məhkəmə prosesi Bakı Hərbi Məhkəməsinin sədri Zeynal Ağayevin sədirliyi ilə keçirilən prosesdə Vaqif Xaçaturyan vəkili Natiq Bəybalayevdən imtina edib. Ona dövlət hesabına Radmila Abilova yeni vəkil kimi dəvət edilib. Bundan sonra Vaqif Xaçaturyan yeni vəkilinin hüquqi yardımlarından istifadə edib. Hatırladaq ki, Meşəli soyqırımı ilə bağlı beynəlxalq axtarışda olan Vaqif Xaçaturyan bu ilin iyulunda Laçın sərhəd keçid məntəqəsində saxlanılıb. Haqqında başladılan cinayət işi üzrə zərər çəkmiş kimi 58 vətəndaş və Xocalı rayon icra hakimiyyəti tanınıb. Meşəlidə azərbaycanlılara qarşı terror aktı törədən ermənilərdən 30 nəfərinin də adı məlum olub. Həmin şəxslər Xocalı rayonunun Badara kənd sakinləridir. Yeni hallar və yeni açılmış hallar üzrə başlanmasından bağlı fikirləriniz və sadətlər yoxdursa.